dəyişilsin, inkişaf eləsin. Təşəkkür edirik. Çox sağ olun. Gözəl təbriklərə görə. Biz Təranə xanımın bir ifasına keçməliyik, amma düzdür, bir qədər ola bilər ki, sizə elə gəlsin ki, gecdir. Ya, nə? Gec deyil. Mən istəyirəm, bir epizod var idi, bayaq Təranə xanım istəyirdi onu danışsın. Düzdür, üstündən keçdi, amma qayıdaq bir də. Mən kiçici də olsam, bunu qeyd eləməsəm düzgün olmaz. Mən istəyirəm, mən imkan olsa, mən indidən deyim, birdən gec olar. Təranə xanımın bir şey xahiş eləmək istəyirəm. Tərnə xanımın repertuarında bir gözəl mahnı var. Bizim çox dəyərli, mən çox sevdiyim bir bəstəkar Vaqif Qərazadənin bir mahnısını ifa edib. Çox köhnə mahnıdır. Tərnə xanım onu yeni bir aranjmanda ifa edib. Mən çox istəyirəm bu günləri uçan quş. Nə gözəl mahnı. O mahnını böyük məmnuniyyətlə ifa eləsən. Olar bu gün onu ifa edə. İndi yox yəni birazdan. Böyük məmnuniyyətlə ifa edərsiniz. Mən bilirəm Abbas da oradan o mahnını çox sevir. Hətta bir dəfə mənə qeyd etdi. Ona demişdi bir dəfə. Bəli. Bəli. Başqa ifadə yox. Çox sağ ol Abbas. Abbas Arif Məlikovun yubileyinə müraciət eləyəndə bilirsiniz mənə birdən nə yadıma düşdü. Mən keçən illəri İniş il, üzr istəyirəm. Arif müəllimin yubileyi olanda, təsadüfən ağa Cəbrayil müəllim mənə zəng elədi Arif Qazıyevlə. Çox təəccübləndim ki, onlar istədilər mən Arif müəllimin repertuarına bir mahnı oxuyum. İnanın ki, Abbas, mən bizə nə vəziyyətdə idim. Gedmişəm Muğam teatrına, bütün xalq çağı ansambulu məni gözləyir. Deyirəm, mən nə oxuyacağım ki? Siz Şövkət xanımın repertuarına 26 Bakı komissarı filmindən mahnı. Siz təsəvvür edin, indi mən özüm nə qədər olmasa. Təsəvvür edin, oxuyuram, indi oxuyuram, məşq edirəm. Bir də görürəm ki, mən Ağa Cəbrayil müəllim burdan çox-çox təşəkkürüm bildirəm, salamlarımı göndərim Arif müəllimə də. Və Arif Məlikovun yubileyində bu mahnını oxumaq və onların öz dillərinə mənə gözəl sözlər eşidilmək bilsin necə xoşbəxtli idi. Və Ağa Cəbrayil müəllim belə görürsünüz mən necə adam. Mən hər məşqə gəlirəm uşaq kimi. Və inanın hər məşqə gəlirəm, bəlkə məndən başqa hər gün məşqə, hətta mənə çox belə böyük bir Moskvadan yaxşı bir belə elə bir iş gəlmiş, təklif gəlmişdi. Mən onu elə rədd elədim. Hamı biləndə şoka düşürəm. Siz nə danışırsınız? Azərbaycanın dahi bəstəkarının yubileyidir. Mən həmin gün öz bir Azərbaycan vətəndaşı kimi, heç müğənni demirəm, öz borcumu onun qarşısında yetirməsəm və o adamı, o dahi bəstəkar ki, hansı ki, bütün dünyaya bizi çatdırır, onun ad gününü, o mahnını oxumasam, yəni onu, inanın mən elə hazırlaşmışdım, o konsertdə elə bilirdim ki, məndən xoşbəxti yoxdur. Şərəfidir. Və ola bilsin ki, mən gələcəkdə o mahnını müraciət edim başqa bir aranjmanda. Yəni, Abbas, təşəkkür edirəm ki, sən o mahnını oxudun ki, mən yadıma düşdü. Arif müəllim, biz burdan Arif müəllimi də salamlayırıq və bu yaxınlarda Arif müəllim bizim proqramımızın da qonağı olmuşdu. Ona can sağlığı arzulayırıq. Oradan da Azərbaycan musiqi tarixinə adını qızıl hərflərdə yazan Arif müəllim. Sağ olsun ki, bizi tanıdır belə bir insanlar dünyada. Biz fəxr edirik. Doğrudur. Bayaq Abbas xahiş elədi Təranə xanımdan uçan quş mahnısını. Bu, birazdan. Amma indi Təranə xanımdan mən bir mahnı xahiş eləmişəm ki, onu oxusun. Çox xoşlayıram sizinlə o ifanızda həmin mahnını. Məhəbbət mahnısıdır. Və bu söz özü çox ağır bir sözdür. Bəxtiyar Vahabzadənin sözləridir. Çox gözəl bir sözdür. Şairin ruhu şad olsun. Mükəmməl bir mətn. Gözəl bir musiqi və ifayə də söz alır. Təşəkkür edirəm. Gəlin dinləyək.
Bəxşidir insana ancaq sevəm.